Salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. Bugün yenə faydalı bir videola gəlmişəm qarşınıza. Ev şəraitində gümüşü necə təmizləyib ağardıram, bunu sizlər üçün paylaşacağam. Əgər bu sizə də maraqlıdırsa, buyurun izləyin. İlk öncə nə edirəm? Bir falqa kağızı götürürəm. İstəkanın üzərində bunu bu formada edirəm, yer düzəldirəm gümüşləri qoymağa. Siz bunu sadə formada da edə bilərsiniz. Belə rahat olduğu üçün mən belə edirəm. Gördüyünüz kimi yer düzəltdim və gümüşləri bunun içərisinə qoyuram. Gümüşləri çoxdan da istifadə etmirəm. Rəngləri qaralıb, gördüyünüz kimi rəngi çox qaralıb. İndi bunu buradan götürəndən sonra da yenə də görün ki, necə ağappaq ağarır. 2 çay qaşığı çayını soda əlavə etdim üzərinə və qaynanmış qaynar su əlavə etdim. Biraz da qab şampunu əlavə edib ağzını bağlayıram. Siz bunun ağzını bağlamaya da bilərsiniz, yəni bunun fərqi yoxdur. Artıq 15 dəqiqə keçdi. Gümüşlərin rəngini görürsüz. Ağappaq, təzə alınmış kimidir. Gördüyünüz kimi çayını sodanın nə qədər faydalı olduğunu gördünüz. Bir çox şeylərə faydalıdır. Siz necə, gümüşləri necə ağardırsınız, necə təmizləyirsiniz? Bunu yorumlarda yazsanız yaxşı olar. Və artıq gümüşlərin rəngini özünüz də görürsüz. Ağappaq, təptəzə alınmış gümüş kimi. Bəli, dəyərli izləyicilərimiz, bir faydalı videonun sonuna gəldik. Hələlik bu qədər. Sağ olun. Allah'a əmanət olun.